Biz Instagram dostlarım texnologiyanın dövründə yaşayırıq və ən rahat dövrdə yaşayırıq. Hal-hazırda elə bir məqamı sizə xatırladacağım ki, hər kəs bundan faydalansın və faydalanacaq. Uluxanlı tikiş evinin məhsulları məhz evə gəlir. Heç kim içəri getməyə bilər, istirahətində davam edə bilər. Bizim uşaqlar bugün dənizə getmişdir. Dənizə getmişdiniz? Artıq axşama doğru evə çatdırılmayan məktəb formalara gəldi. İstədiyiniz ölçüdə bir neçə çeşit gətirilir, evdə uşaqlar giyinir və bundan faydalanır. Sən kəlkə varı qaçdın sən, deyəm var. Qalan məlumatda sən ver ki, dostlarımız gəlsin və hər zaman müraciət etsinlər. Yəni, belə deyək, bu istidə bazar və ticarət mərkəzlərinə uşağı vermək lazım deyil. Elə sifariş verin Instagram səhifəsindən. Biz sizin ünvanınıza gələyik. Və yeri gəlmişkən, Robi xanım, bizim məhsullar nəinki ünvana çatdırma, bazar və ticarət mərkəzlərində, eləcə də offsite mağazalar şəbəkəsindən də offsite bizim dostlarımızdır. Əldə edə bilərlər. Uluxanlı tikiş evinin Instagram adresini təq edəcəm. Bir neçə gün ardı-ardına paylaşacağım, çünki müxtəlif vaxta girirsiniz, baxırsınız, kimsə gözündən qaçırtmasın və belə, buranı da çək, görün neçə çeşit, neçə ölçü bədən gətiriblər uşaqlar üçün. İndi bir-bir geyinəcək, bu videonu da paylaşacağım, siz də uşaqlarınızı bu məktəb geyimlərinə istifadə edin. Biz birinci ildir, deyil ki, istifadə edirik keçəndə uşaqlar bu geyimi istifadə edin. Nətər idi keçənki məktəb formalı? Yaxşı. Yaxşı? Rinat, nətər idi? Yaxşı. Yaxşı idi? Sən yalanı niyə yaşdın? Sən buyur gəlsin məktəbə. Sən buyur deyərsən, gələlim bizə deyərsən, deyəcəyin. Bax belə, baxın bizi qaçırmayın. Ay, sağ ol. Dostlar, dərs geyinək, Uluxandan geyinək.